Əziz tamaşaçılarımız, verilişimizin bu vədəsində isə biz çox maraqlı bir aktuallan mövzu ətrafında danışacağıq. Belə ki, Nazirlər Kabinetinin 2018-ci ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunlarını və qarşıda olan vəzifələrə həsr olunan iclası keçildi. Bu iclasda çox mühüm məsələlərə aydınlıq gətirildi. İndi ekspertlərimizin və qonaqlarımızın bu fikrini öyrənəcəyik. Bəli, bu mövzunu davam etdirəcəyik. Milli Məclisin deputatı, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Musa Qasımlı, sabahınız xeyir olsun. İqtisadçı alim professor Zahid Məmmədov, sabahınız xeyir və siyasi şərhçi Arzu Nağıyev bizimlədir. Xoş gördük hər birinizi. Təşəkkürlər. Xoş gəlmisiniz. Sabahınız xeyir. Və Musa müəllim, əslində 2018-ci ilin 9 ayının yekunları uğurlu oldu deyə bilərik. Çünki Azərbaycanın dünyada etibarlı tərəfdaş kimi də tanıdılar və xüsusi olaraq da biz deyə bilərik ki, məhz ölkəmizdə dinamik inkişaf da təmin olunub. Bax, bütün bunlar bu Azərbaycanın mövqeyinə və nüfuzuna öz müsbət təsirini göstərib. Nazirlər Kabinetinin fəaliyyətinin 9 aylıq fəaliyyəti və qarşıda dayanan vəzifələr barəsində keçirilən toplantıda Cənab Prezidentimiz İlham Əliyevin nitqi bütün bu məsələlərə tam aydınlıq gətirdi. Əslində, aprel ayında keçirilən müşavirə xatırlayırsınızsa, Cənab Prezidentimiz konkret hədəfləri müəyyənləşdirmişdi ki, bu ildə nə işlər görüləcək və biz nələrə çatmalıyıq, onların məqsədi nədir və o məqsədə çatmağın yolları necədir. İlin başa çatmasına hələ bir neçə ay qalıb. Və bu 9 ay ölkəmiz üçün uğurlu oldu. Nələrdə uğurlu oldu? Cənab Prezidentimizin nitqi həm istiqamətlər baxımından, daxili, ictimai, siyasi, iqtisadi, sosial bütün sahələrdə keçilən yola bir yekun vurdu və xarici siyasət sahəsində məsələləri nə nədən ibarət olduğuna bir daha aydınlıq gəldi. 9 ay ölkəmizin həyatında çox uğurlu oldu. Daxildə sosial-iqtisadi məsələləri, hörmətli Zahid müəllim iqtisadçımız, burada da görkəmli iqtisadçımız, o hər halda şərh eləyəcək. Amma bütün bu uğurların təməlində nə dayanır? Bütün bu uğurlar qazanıldı ölkəmizdə sabitliyin nəticəsində. Sabitlik hər şeyin təməlində dayanır. Qarantıdır. Hər şeyin rəhni sabitlikdədir. Sabitlik olmasa heç bir şey mümkün ola bilməz. Sabitlik nə üçün yarandı? Bu sabitliyin, ölkəmizdə yaranan sabitliyin birinci kökü Cənab Prezidentimizin yürütdüyü siyasətdədir. O siyasət Azərbaycan xalqının maraqlarına cavab verdiyindən Azərbaycan xalqı həmin siyasəti müdafiə etdi və nəticədə Azərbaycanda xalqı ilə hakimiyyət arasında sıx birlik yarandı. Çünki yürüdülən bütün siyasət xalqın və dövlətin maraqlarına uyğundur. Açıq da söyləmək lazımdır. Bizim millətimiz yüksək intellektual səviyyəyə malikdir. Dövlətçi bir millətdir. Və bu baxımdan vacibdir. Uğurların başqa bir tərəfi, xarici siyasətlə bağlı mən söyləmək istəyirəm. 9 ayda Cənab Prezidentimiz 12 dəfə xarici ölkələrə səfərə gedib. 15 ölkənin dövlət və hökumət başçıları Azərbaycana səfər eləyib. Bu səfərlər sadəcə statistika xatirinə olan səfərlər deyil. Bunların gedişində qarşılıqlı münasibətlərin, əməkdaşlığının hüquq müqavilə bazası formalaşır. Bu çox vacibdir. Nəyin əsasında formalaşır? Çünki etimad var, Azərbaycan hakimiyyətinə inam var və Cənab Prezidentimizin liderliyində Azərbaycanla əməkdaşlıq etmək istəkləri var. Məsələnin başqa bir tərəfini nə diqqət yetirmək lazımdır? Bununla bitirim, yoldaşlar davam eləsin. Bizim münasibətlərimizə baxırıq. Çox münasibətlərimizin coğrafiyası və qütblər, həmin qütblərin bir-birləri ilə münasibətləri. Azərbaycanın NATO ilə çox uğurlu əməkdaşlığı var. Bizim qonşu ölkələrlə Ermənistan istisna olmaqla çox mükəmməl münasibətlərimiz qurulub. Bilirsiniz ki, dünya ölkələrinin çoxu
qonşularla münasibətlərin namünasibliyindən əziyyət çəkirlər. Və bütün bunlar hamısı ölkəmizdə mükəmməl dövlət quruculuğu, islahatların aparılması üçün əlverişli beynəlxalq şəraiti təmin edir. Həmişə deyirlər ki, xarici siyasət, daxili siyasətin davamıdır, doğrudur, bu belədir. Amma cənab prezidentimizin böyük ustalığı və məharətli siyasəti nəticəsində bugün Azərbaycanın xarici siyasəti daxildəki bir çox məsələlərin uğurlu həllinə kömək eləyir və hesab eləyirəm ki, ilin 9 ayı bir də bu məsələlərlə yadda qaldı. Təşəkkür edirik. Elə bu ilin 9 ay ərzində iqtisadi uğurlarımız da artıb. Cənub qaz dəhlizi bu il açılıb, TANAP layihəsinin icrası uğurla başa çatıb, TAP layihəsinin icrasında da qeyd olunduğu kimi iclasda heç bir problem yoxdur. Və növbəti ilində büdcəsinin elə investisiya və sosial yönümlü olacağı gözlənilir. İqtisadi sahədə, xüsusilə də vergi və gömrük sahəsində də islahatlar davam etdiriləcək. Zahid müəllim, qarşıda duran vəzifələr hansılardır? Çox hörmətli Musa müəllim qeyd elədi bizim əldə etdiyimiz xarici siyasət uğurlarımız. Cənab prezident diqqət etdi sizə nitqində. Ayrı aralıqda bütün 15 istiqamət üzrə Azərbaycanın əldə etdiyi uğurları saladıqdan sonra hətta o cümlədən Xəzər, yəni Xəzər hüquq statusu müəyyənləşdirilməsində Azərbaycanın NATO zirvəsində, Azərbaycanın həmən-həmən müsəlmanında qeyd edildi 12 ölkəyə ziyarət, 15 deməli hökumət başlarının Azərbaycana ziyarəti. Bunlar hamısının cənab prezident nitqində söylədi ki, bunun bir uğuru var Azərbaycan əldə etdiyi iqtisadi uğurlardır. Əgər bizim iqtisadi potensialımız, gücümüz olmasaydı, biz bunları əldə edə bilməzdik. 50-ci ən böyük ordular sırasında Azərbaycan yer almaqdadır. Və bunlar hamısı uzun müddətli düşünülmüş praqmatik proqramlar nəticəsində əldə edilmişdir. Və bugün Azərbaycanın istənilən sahəsinə baxdığımızda o dönəmdə regionların sosial-iqtisadi inkişaf proqramları qəbul edilməndə, yəni bugün baxdığımızda artıq regionlarda istənilən rayonlara baxdığımızda həmin rayonlarda artıq maşın istehsalı. Təsəvvür edin ki, Neftçalada artıq Xəzər maşını istehsal edilməkdədir. 300 ədəd, onun üçün 200 ədədi hal-hazırda artıq satışa çıxarılmışdır. Kosmik, Azərbaycan kosmik bir iqtisadi gücə sahib olan ölkədir. Təbii ki, bununla yanaşı artan dünya çağırışlarına uyğun olaraq bugün cənab prezident nitqində söylədi ki, bunlara uyğun kadrların hazırlanması qarşıda duran ən vacib məsələlərdən biridir. Bu nədənlə biz hesab edirik ki, Azərbaycan xüsusilə, əgər nəzərə alsaq ki, bugün Azərbaycan məhsulları sadəcə Azərbaycanda deyil, artıq Avropa İttifaqında, Polşada son deməli Made in Azərbaycan brendi məhsulların açılması planlaşdırılır. Eyni zamanda Qazaxıstanda, Moskvada, Sverdlovskda artıq yəni Azərbaycan məhsullarının xaricə tanıtımı həyata keçirilir. Xüsusilə keçənləri ki, biz İslam həmrəyliyi ki elan etdik, təsəvvür edin ki, bugün İslam həmrəyliyi İslam ölkələri çərçivəsində Azərbaycanın nə qədər böyük sayğınlıq nüfusə sahib olması ortaya çıxmaqdadır. Bugün Azərbaycanda turizm artımına diqqət etsək, Azərbaycana turizm inkişafına diqqət etsək, bunlar hamısı qabağcıdan atılmış addımlardır və hesab edirik ki, Azərbaycan 2019-cu ildə nəzərdə tutulmuş investisiya və sosial yönümlü büdcəsində də bunlar da öz əksini tapacaqdır və xüsusilə nəzərə alsaq ki, Bakı-Qəbələ dəmiryol deməli inşaatına da start verilmişdir. Yəni istənilən sahədə artıq, yəni əvvəllər əgər biz diversifikasiya çərçivəsinə baxsaydıq, Bakı şəhəri və eyni zamanda bugün regionların sosial iqtisadi inkişafı onu göstərir ki, yəni artıq Azərbaycan bütünlüklə bütün sahələrdə inkişaf etməkdədir.
Nə gözəldir. Bütünlükdə, bütün sahələrdə inkişaf etmək əslində Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsinin həlliyinə də öz müsbət təsirini göstərib. Arzu müəllim. Ümumiyyətlə, çox hörmətli alimlərimiz həm siyasi məsələlər, həm iqtisadi məsələlər çox gözəl şərh elədilər və bundan doğan əsas məsələ də təbii ki, bu iqtisadiyyatın, bu siyasətin ordu quruculuğuna yönəlməsindən ibarətdir. Bildiyiniz kimi, Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində atılan addımlar, cənab prezident də qeyd etdiyi kimi, həm daxili, həm xarici siyasətdə yenə də əsas prioritet istiqamətdir. Dağlıq Qarabağ münaqişəsinin həlli baxmayaraq ki, ATƏT-in Minsk qrupunun həmsədrləri tərəfindən həyata keçirilməsi həvalə olunub. Yəni, əsas məsələ ordu quruculuğunda yenə də Azərbaycan öz üzərinə düşür. Yəni, nə qədər ki, iqtisadi, siyasi məsələlər irəli geçsə, o qədər də ordu quruculuğunda müsbət addımlar atılır. Fikir verin, son vaxtlar Azərbaycanda bu 9 ay ərzində keçilən o aparatlara baxsaq, Cümhuriyyətin 100 illiyi ilə bağlı keçirilən o təntənələrə baxsaq, bir daha Azərbaycanın hansı silahlara malik olduğunu, hansı kadr potensialı yetişdirdiyini görmək mümkündür. Dağlıq Qarabağ münaqişəsinin həlli də təbii ki, müharibə tək səngərlərdə getmir. Bu həm diplomatik səviyyədə, həm informasiya müharibəsi gedir. Bütün bunları həyata keçirmək üçün təbii ki, qeyri-neft sektorunun da inkişafı, digər istiqamətlər də mühüm əhəmiyyət kəsb edir. Son vaxtlar Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı Ermənistanda cinayətkar hakimiyyətin dəyişməsi ilə bağlı bir durğunluq, bir kulminasiya nöqtəsi, bir çətinlik yaranmışdır. Məhz Azərbaycan diplomatiyasının və təbii ki, cənab prezidentin keçirdiyi o siyasət nəticəsində ilk öncə Paşinyan hakimiyyətinin birmənalı şəkildə hətta separatçıların üçüncü tərəf kimi danışığa cəlb edilməsi məsələsi ortaya qoyulmuşdu. Demək olar ki, bunda da mühüm addımlar atıldı və bu məsələ artıq çıxıb ki, yəni hər hansı bir separatçı qurum öz Azərbaycanın tərkibində olan bir öz ərazisində hər hansı bir ikinci bir danışıqlardan söhbət gedə bilməz. Yəni, bu çox mühüm məsələdir. Son 9 aya baxanda ordu quruculuğunda elə bir misal kimi qeyri-neft sektoru ilə bağlı da bunu qeyd etmək olar. Sənaye potensialının inkişafında da qeyd etmək olar ki, hərbi sənaye komplekslərinin məhz burada keçirdiyi o sərgilərə fikir verin. Artıq Azərbaycan öz silahını istehsal etməklə, kənardan lisensiya ilə alınan silahlar öz yerində, hətta artıq öz silahlarını istehsal edir. Bu da məlum məsələdir ki, Dağlıq Qarabağ münaqişəsinin həlli üçün çox mühüm əhəmiyyət kəsb edir. Artıq bizi eyni müstəvidə tək silah alan bir dövlət kimi deyil, digər istiqamətdə də qəbul edilir. Və bir qarşı tərəfə də bir mesaj verir. Məlum məsələdir ki, daim bu qeyd olunur ki, təsəvvür edin, biz bu studiyada Azərkosmosla bağlı danışdıq. Bunun hərbi əhəmiyyətinin nədən ibarət olduğu bu zaman göstərər. Bu Gürcüstan-Rusiya məsələsində də özünü göstərdi, digər istiqamətlərdə də. Yəni, artıq Azərbaycanın hərbi istiqamətdə də öz intellektual məhsulu var. Bu, doğrudan da bir mesajdır. Bir kosmik blokun üzvü olmaq, bir kosmik dövlətlərin üzvü olmaq bu özü çox mühüm əhəmiyyət kəsb edir. Yəni, gələcəkdə artıq bizim güvənç yerimiz olan özümüzün sistemlərimiz var. Yəni, Dağlıq Qarabağ münaqişəsi yenə də cənab prezident qeyd etdiyi kimi bu prioritet istiqamət kimi qalır, danışıqlar davam etdiriləcəkdir. Yəni, Ermənistan artıq danışıqlar məsasına qayıtmışdır. Və son vaxtlar hətta Tacikistanda dövlət başçılarının keçirdiyi mühüm mesajlar verildi və həmin o tədbirdə də. Yəni, məlum məsələdir, kimsə müharibə arzusundadır, kimsə sülh yolundan, lakin kompleks şəkildə bunu həll etmək üçün Ermənistanı danışıqlar masasına əyləşib ona təsir və təzyiq mexanizmindən istifadə etmək lazımdır. Bugün Azərbaycan bu potensiala malikdir və son 9 ayda həm kadr istiqamətdə, həm texnika istiqamətində biz bunu gördük. Çox düzgün vurğuladınız Arzu müəllim. Ölkəmizin hərbi qüdrəti artmaqda davam edir və bu il Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı, silahlı qüvvələrimizin 100 illiyi ilə bağlı keçirilən hərbi paradlarda da bir daha bizim ordumuzun qüdrəti xalqımıza bütün dünyaya nümayiş olundu. Elə yeri gəlmişkən, Musa müəllim, Azərbaycanın təşəbbüsü ilə regionda icra olunan layihələr ölkəmizin müxtəlif prinsipial məsələlərlə bağlı öz mövqeyini göstərməsini bir sübut edir.
Baxın, son illərdə bizim ölkəmizdə nə qədər böyük layihələr həyata keçirilir və Azərbaycansız bu layihələri həyata keçirmək mümkün deyil. Həm iqtisadi potensialına görə, həm dövlət başçımızın siyasi iradəsinə görə, Azərbaycanın beynəlxalq mövqelərinin gücləndirilməsinə görə. Mən çox danışmaq olar, amma bir neçə məsələni qeyd eləmək istəyirəm və onun Azərbaycana verdiyi üstünlükləri vurğulamaq istəyirəm. O, dəmir yol nəqliyyatı sistemidir. Bizim gözümüzün qarşısında son bir neçə ildə Azərbaycanın nəqliyyat, kommunikasiya sistemi, dəmir yol sistemi tamamilə yenidən qurulub. Özdə bu təkcə ölkə daxili əhəmiyyət kəsb etmir. Eyni zamanda regional və beynəlxalq əhəmiyyət kəsb edir. Şərq, qərb yolu, Bakı, Tiflis, Kars, dəmir yolu. Bu sadəcə dəmir yolu deyil, bu özü ilə bərabər infrastruktur gətirir, yeni iş yerlərinin açılmasını gətirir, tranzit keçid rolunu artırır Azərbaycanın. Azərbaycana əlavə vəsaitlər daxil olur. Bu, bunun iqtisadi tərəfidir. Amma bunun böyük beynəlxalq strateji tərəfi var. Bu, cənab prezidentimizin düşündüyü, Azərbaycanın təkcə bugünkü gününə deyil, gələcəyinə hesablanmış bir məsələdir. Dünyanın böyük ikinci güc mərkəzi var, Avropa İttifaqı. Bu yol Avropa İttifaqı ilə, bir zamanlar hələ Napolyonun söylədiyi Asiyanın yatmış aslanı, Çini və yeni inkişaf etməkdə olan, qalxınmaqda olan, dördüncü güc mərkəzi olan Cənub-Şərqi Asiya ölkələrini birləşdirir. Fikir verin, Azərbaycanın ərazisi, əhalisi Çindən, Avropa ölkələrindən nə qədər azdı və kiçikdi. Azərbaycan birləşdirici rol oynayır. Bu, Azərbaycanın həm dövlət müstəqilliyini möhkəmləndirir, həm Azərbaycanın beynəlxalq nüfuzunu artırır və Azərbaycana olan hörmət və ehtiramı artırır. Bu birdir. İkinci dəmir yolu xətti son vaxtlar gözümüzün qarşısında baş verən Şimal Cənub dəhlizidir. Tarixdən məlumdur. Böyük ölkələr həmişə, özdə belə bir ifadə işlədirdilər, 3B. Berlin, Bakı, Bağdat. 3B deyərdilər. Mən bunu çox dərinlə getsəm, zaman gedər. Həmişə ölkələr Fars körfəzinə və Hindistana, Hind okyanına çıxmaq istərdilər, isti dənizlərə. Cənab prezidentimizin yürütdüyü siyasət nəyə gətirdi, çıxartdı? Şimal-Cənub dəhlizi, dəmir yolu. Hind okyanı, Fars körfəzindən keçərək, başlayaraq, Bakıdan keçərək, Fin körfəzinə qədər, Avropaya qədər böyük bir dəmir yolu xəttidir. Bundan yüklər daşınacaq, Azərbaycan əlavə vəsaitlər gələcək, təşkil edirəm, infrastruktur möhkəmlənəcək. Bütün bunların hamısı nə üçün edilir? Azərbaycan vətəndaşının rifahının daha da yaxşılaşdırılması üçün. Baxın, cənab prezidentimiz söylədi. Siyasətimizin təməlində Azərbaycan vətəndaşının maraqları dayanır. Digər layihələr, Cənub Qaz Dəhlizi, bu iqtisadi blok olduğu üçün mən söyləmək istəmirəm, onun son mərhələsi TAP və digər böyük layihələr Azərbaycanın nüfuzunu artıran, Azərbaycana üstünlüklər verən, millətimizin başına uca edən, beynəlxalq mövqələrini möhkəmləndirən layihələrdir. Bax, bu layihələr əslində, bu layihələrin çox olması və bu cür beynəlxalq layihələrdə iştirakimiz bu, eyni zamanda qeyri-neft sektorunun inkişafına da öz müsbət təsirini göstərib. Siz rəqəmləri söylədiniz və bu iclasda da çox mühüm rəqəmlər və dəyişikliklər gözə çarptı. Bu, yeni-yeni iş yerlərinin açılması deməkdir, iqtisadi sahədə yeni bir eranın başlaması deməkdir. Bu, elə bir iş yerləridir ki, burada artıq innovativ biliyə əsaslanmış yeni iş yerləridir. Çünki burada ən müasir texnologiyadan,
qloballaşmış dünyanın ən müasir texnologiyasından istifadə olunur və burada işləyən insanlar, bu, mən bayaq qeyd elədim ki, bunlar kompleks proqram. Siz diqqət edin, vaxtilə Azərbaycan xaricdə təhsilə yönəlik tələbələrin yetişdirilməsi ilə əlaqədə devlət proqramı qəbul etdikdə, təsəvvür edin ki, bəlkə də elə ixtisaslar vardı, çox adam elə Azərbaycanda o ixtisaslardan gələcəkdə istifadəsi haqqında belə fərqli baxırdı. Bu, devlətin öncədən strateji olaraq planlaşdırdığı tədbirlər planı çərçivəsində həyata keçirildi. Və bugün həmin yüksək o almış olduğu mütəxəssislər bugün Azərbaycanda bax, istər kosmos sənayesində, istər hörmətli Musa müəllim qeyd etdiyi nəqliyyat sektorunda ən müasir texnoloji sahələrdə çalışmaqdadır. Bir sözlə biz ifadə etsək və bugün bunu beynəlxalq maliyyə institutları da, iqtisadi təşkilatları da ifadə edir ki, Azərbaycanda aparılan devlət iqtisadi quruculuğuna görə dünyada ilk sıralardan biridir. Yəni bunun son şərq tərəfdaşlığı proqramı çərçivəsində hazırlanmış hesabatda öz əksini tapmaqdadır. Bütün bu uğurların bir əsası var. Bu, birinci cənab prezidentə olan inam və güvənin göstərgəsidir. Siyasi təhlükəsizlikdir, Azərbaycan təmin olunmuş. İqtisadi təhlükəsizlikdir və üçüncü vətəndaş əmrəliyi. Bu üç çərçivədə nadir ölkələrə xas olan xüsusiyyətlərdir. Bu, Azərbaycanda təmin olunub və inkişafı da davam etdiriləcəkdir. Və təbii ki, Azərbaycan cənab prezidentdə bir ifadə etdi ki, bizim bu əldə etdiyimiz uğurlarla yanaşı daxili risklər, biz daxili riskləri minimizə etmişik. Amma xarici riskləri də göz önünə almamız gərəkir. Məsələn, bugün bununla əlaqədar artıq 45 milyard valyuta ehtiyatları Azərbaycanda təmin olunmuşdur. Yəni, biz pul vahidimizi qorumaq üçün də müvafiq addımlar atmışıq. Enerji təhlükəsimizi təmin etmişik bütünlüklə. Kənd zərvadı, ərzaq təhlükəsliyi bütünlüklə onun təminatı mövzusunda işlər gedir. Yəni, həmən-həmən strateji olaraq müdafiə təhlükəsliyimiz. Yəni, həmən-həmən, məsələn, hər sahədə bizim uğurlarımız var və bunun davamı üçün həb bərabər-bərabər çalışıb inkişafa nail olmamız gərəkir. Bəli, iclasda xüsusilə də vurğulandı ki, Arzu müəllim, Xəzər dənizinin hüquqi statusuna dair konvensiyada xüsusi əhəmiyyət kəsb edir və bununla bağlı imzalanan sənəddə də Azərbaycanın milli maraqları tam təsbit olunub, deyilmi? Ümumiyyətlə, son vaxtlar həm Xəzərin statusundan bağlı, ümumiyyətlə, bir sıra əldə olunmuş layihələrlə diqqət etsək, bu Azərbaycanın ümumiyyətlə dünyanın geosiyasi xəritəsini dəyişmək istiqamətində atdığı müvafiq addımlardır. Siz təsəvvür edin, Xəzərin statusundan bağlı elə problemlər yaranmışdı ki, demək olar ki, bugün Xəzərin statusu həll olunmasaydı, bu regionda baş verən proseslərə, eyni zamanda qlobal şəkilli böyük iqtisadi layihələrə təhdid edən ən mühüm əngəllərdən biri idi. Siz təsəvvür edin, gələcəkdə doğrudan da o TANAP xətti, digər məlum məsələdir ki, bunlar hamısı işə düşdükdən sonra məhz Türkmənistan qazının Avropaya çıxarılması istiqamətində bir sıra addımlar atılmalıdır. Bu addımların atmaq əsas məsələlərdən də biri Xəzərin statusunun həlli idi. Sonra regional təhlükəsizliyi həyata keçirmək üçün Xəzərin statusu çox mühüm məsələ idi. Digər məsələ ondan ibarət ki, cənab prezident də üç istiqamətdə ümumiyyətlə bu sosial-iqtisadi məsələlərlə bağlı məsələni qoyanda məlum məsələdir, ölkənin suverenliyinin qorunması, dövlətə olan təhlükəsizliyin, təhdidlərin, Zahid müəllim burada sadaladı, istər iqtisadi, istər siyasi, istər hərbi baxımdan bunların qarşısının alınması və insanların rifahı. Bugün Xəzərin statusunun həll olunması demək olar ki, Azərbaycan qarşısında duran böyük bir qlobal məsələnin həlli idi. Bütün o şimal, cənub, şərq, qərb, Musa müəllim də qeyd etdiyi kimi o B-B hərflərini həll eləmək üçün yəni Azərbaycanda böyük xabların yaradılmasıdır. Yəni qədimdən olan kimi o karvansaların yaradılması məhz təhlükəsilə təhdidin qarşısını almaq üçündür. Əgər bugün hər hansı bir qlobal layihələri həyata keçirmək üçün regional təhlükəsilə təhdidin qarşısını almaq, bugün Dağlıq Qarabağ münaqişəsi ən böyük təhdidlərdən biridir. Məhz bunun da qarşısının alınması üçün Azərbaycanın və cənab prezidentin qoyduğu o suallar artıq bütün dünya dövlətləri tərəfindən qəbul olunur ki, həm Xəzərin statusunun həlli, həm Bakı-Tiblisi qarşısının çəkilişi. Burada hərbi əhəmiyyəti olmasının da bir istiqaməti var. Bugün bizim istər Naxçıvan, istər digər ərazilər məhz bugün olan o blok
kadr şəraitindən çıxmaq imkanı yaranır. Bütün bunları istəməyən xarici dövlətlər var. Xarici, təsəvvür edin ki, bir misal demək istəyirəm, Paşinyan ilk dəfə hakimiyyətə Gürcüstana elədi və çalışırdı ki, Abxaziya yolunun açılmasına nail olsun. Təbii ki, bu elə bilə məsələ deyil, bu açılası məsələ deyil. Ona görə də istər Xəzərin statusu məsələsi, istər digər məsələlər, bu Azərbaycanın o üç istiqamətdə suverenliyin qorunması, təhlükəsizlə təhdidin qarşısına alınması və insanların rifahı üçün atılan ən mühüm addımlardır ki, bu gündə o addımlar atılmaqdadır və 9 ayın nəticələri göstərdi ki, çox mühüm addımlar atılmışdır. Əslində, bu mühüm addımların hər birində də insan faktoru dayanır, Təbii. Azərbaycan vətəndaşının maraqları dayanır. Biz çalışdıq ki, bu söhbətimizdə bütün bunları bir daha tamaşaçıların diqqətinə çatdıraq. Biz hər birinizə dərin təşəkkürümüzü bildiririk. Sağ olun, sizə təşəkkürümüzü bildiririk. Çünki dediyimiz kimi, əslində bu mütəmadi olaraq müzakirə olunur və Azərbaycanın uğurlarının əldə olunmasının təməlində bütün bu faktorlar dayanır. Biz onları tamaşaçılarımıza ekran vasitəsilə çatdırmağa çalışdıq və düşünürük ki, bu istiqamətdə mövcud olunur. Belə deyək də, irəliləyiş istiqamətdə atılan adımlar hələ bundan sonra da davam edəcək. Çünki bu silsilə xarakterlidir və bu işlərin nəticəsində də Azərbaycanın həm beynəlxalq arenada gücü, həm də eyni zamanda iqtisadi sahədə əldə etdiyi uğurlar artmış olacaq. Biz bir daha sizə dərin təşəkkürümüzü bildiririk. Qonaqlarımız isə bugünləri bizimlə bərabərdirlər, əziz tamaşaçılarımız. Qeyd edək ki, biz çalışdıq bütün bu məsələləri sizin diqqətinizə çatdırmaqla bərabər onun əhəmiyyətini bir daha vurğulayaq. Bəli. Qeyd edək ki, bizimlə birlikdə Milli Məclisin deputatı Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Musa Qasımlı, iqtisadçı alim professor Zahid Məmmədov və siyasi şərhçi Arzu Nağıyev də öz təşəkkürümüzü bildiririk sizə. Sağ olun. Hörmətli tamaşaçılarımız, bizim isə proqramımız davam edir.